Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində düşmən zomunun qarşısını alarkən şəhid olan Ağstafa rayon Köçgər kənd sakini 1987-ci il təvəllüdlü Gizir Babayev Yaşar Vasif oğlu ötən gün doğulduğu kənddə torpağa tapşırılıb. Big Az xəbər verir ki, şəhidin tapşırıldığı evdə keçirilən vida mərasimindən Ağstafa rayon icra hakimiyyətinin rəhbərliyi Obdumustan Səbinə Əliyeva deputatlar Müdafiə Nazirliyinin məhsul şəxslər iştirak ediblər. Şəhidimizin məzarı üstündə tər qərənfil və qızıl güllər düzülüb. Şəhidin tabutu üzərində üç rəngli bayrağın dayısı Məhərrəm Əliyeva təqdim edilib.